Tanınmış şairə teleaparıcı Nazilə Səfərli ondan tez-tez pul istəyən izləyicilərinə səslənib. Ölkə TV xəbər verir ki, Instagram hesabında bu barədə yazan şair izləyicilərindən giləylənib. Direktə girmək olmur. Əksəriyyət pul istəyir. 100 ver, 1000 ver, dərman al, yemək al, kommunal ödə, paltar al. Bilmirəm, bankam, marketəm, aptekəm ya nəyəm. Özüm utanıram, yoxdur yazmağı. Ay sizə qurban olun, bir ildir işləməyən adamda pul hardan olsun.